Ermənistan silahlı qüvvələrinin işğalından azad edilmiş Madagiz kəndi Azərbaycan Respublikası Tərtər rayonunun kəndlərindən biridir. Madagiz əvvəllər Ağdərə rayonu inzibati ərazisinə aid olub. 1992-ci ildə Ağdərə rayonu ləğv edilərək ərazisi qonşu Ağdam rayonu, Tərtər rayonu və Kəlbəcər rayonu arasında bölüşdürülüb. Madagiz kəndi də Tərtər rayonuna birləşdirilən kəndlərdən biridir. Madagiz ilk dəfə 1991-1992-ci illərdə Azərbaycan ordusu tərəfindən işğaldan azad edilib. Lakin 1994-cü ilin aprelində Ermənistan tərəfindən işğal olunub. Kənd ərazisində Madagiz su anbarı və Madagiz 1 su elektrik stansiyası yerləşir. Ermənilər Madagizi işğal etdikdən sonra burada hərbi hissələr yaradıb. 49.971 sayılı hərbisi Ermənistan ordusunun Qarabağdakı ən yaxşı hərbi hissələrindən biri hesab olunurdu. Bundan başqa Ermən ordusunun 6-cı müdafiə rayonu kimi qeyd etdiyi 33.651 nömrəli hərbi hissə də Madagizdə yerləşirdi. Madagizi çox diyabr 2020-ci il Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad olunub. Bu şad xəbəri əhaliyə Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev elan edib. Daha sonra Ali Başkomandan 1-ci Ordu Korpusunun komandiri Hikmət Həsənova təbriklərini çatdırıb.